Hoş gördük mənim əzizlərim. Bugün sizlərə mən Vidadi Borsalı baş keçidimizin şairə qızı Sadə xanım Səringül yaradıcılığından gözəl bir şeir paylaşıram mənim əzizlərim. Sadə xanım yazır ki, dərdin çöllərində gəzib dolandım. Heç nə yayınmadı gözümdən mənim. Birazca dayanıp ayak sakladım. Çöl yandı derdimin közünden benim. Adalet lal kar kördü ezelden. İş eyen çoxalıp yoktu düzelden. Hiç kim baş açmaz bu gel ha gelden. Can da cana gelip özümden benim. Ne garibedir hayatın özü. Nedendir gülmeyi könlümün gözü. Dünyanın havası soyuktur düzü. Haber eter yoktu yazımdan benim. Dastandı, nağıldı, sirdi bu dünya. Bakırsan pelenkti, şirdi bu dünya. Batıptı palçığa, kirdi bu dünya. Çekmir nəzərini üzümdən mənim. Sadəyəm, okunsun həyat kitabım. Daha gözləməyə qalmayıb tabım. Nadanla, qanmazla yoxdur hesabım. Tanıyan qoy bilsin sözümdən məni. Tanıyan qoy bilsin sözümdən mənim. Sağ olun dostlar, var olun.